2019-cu ildən həyatımıza daxil olan COVID-19 pandemiyası son günlər yenidən tüğyan etməyə başlayıb. Demək olar ki, ötən illərə nisbətən virus daha geniş yayılır. Lakin virusun peyvəndi tapıldığına və insanların artıq bu virusa alışdığına görə virusla mübarizədə də rahatdırlar. Mütəxəssislər bildirir ki, xəstəliklə mübarizə zamanı daha çox ağciyərlərə diqqət etmək lazımdır. Belə ki, virus zamanı nəfəs darlığı və yorğunluq uzun müddət davam eləyə və həyat keyfiyyətini aşağı sala bilər. Xəstəlik dövründən sonra tənəffüs qabiliyyətini artırmaq və yorğunluğu azaltmaq üçün reabilitasiya proqramlarının həyata keçirilməsi tövsiyə olunur. Əsasən bu kimi reabilitasiya proqramlarına 50 yaşdan yuxarı insanların müraciət etməsi mütləqdir. Nəzərə almaq lazımdır ki, gənc bir insanla 50 yaş üzəri olan insanın immun sistemi eyni deyil və bu kimi insanlarda nəfəs darlığı kimi hallar sonralar daha ciddi problemlərə gətirib çıxara bilər. Ağciyər reabilitasiyası COVID-19 pandemi durumunun yaranmasına əlaqəli daha fazla artmağa başladı və özəlliklə ağciyərdə yaranan problemlər, nəfəs alıb-vermədə zorluq çəkmək, xəstələrin buna ehtiyacı inkişaf etmiş ölkələrdə və həmçinin inkişafda olan ölkələrdə bu branşın daha fazla, daha artıq önə çıxmasına səbəb oldu və daha yüksək yerdədir hal-hazırda göz fizioterapiyası. Ağciyər bizim həyati orqanlarımızdan birisidir zətən insan vücuduna lazım olan orqanlardan biridir. Nəfəs alıb vermə, həmçinin bu proses orqanlarımızın oksigenlənməsi, qanımızın oksigenlənməsi durumu bizi bir sürü xəstəliklərdən qoruyur. Doğru nəfəs alıb vermədiyimiz durumda isə bir sürü xəstəliklərdə davətiyə çıxartmış oluruq. Koronavirustan sonra reabilitasiya prosesi nə qədər tez başlasa, insanın sağalma faizi bir o qədər yüksək ola bilər. Xüsusilə də siqaret çəkən insanlar reabilitasiya prosesindən istifadə etməsi mütləqdir. Belə ki, həm COVID-in yaratdığı problemlər, həm də siqaretdən istifadə birbaşa olaraq ciyərlərin fəaliyyətinə güclü təsir edir. Bizə gənəldə biraz daha orta yaş qrubu və orta yaş üstü qruplar, yaşlı qruplar müraciət etmiş olurlar və özəlliklə kişi xəstələrimizin sayı daha fazladır ki, bunların səbəblərindən birisi də daha fazla çox siqaret istifadəsinin olması durumudur, ağciyərləri etkiləmiş olur bu durum. Qeyd edək ki, COVID zamanı ağciyərlərdə suyun yığılmasının və iltihabın qarşısını alan zülalın saxlanılması nəticəsində su ağciyərlərə hava əvəzinə daxil olur. Bu, ağciyərlərdə şiddətli pnevmoniya və iltihaba səbəb ola bilər. Hava kisələrinin iltihabı səbəbiylə qanda oksigen səviyyəsi azalır ki, bu da toxuma və orqanların oksigensiz qalmasına səbəb olur. Nəticədə həyati təhlükə yaranır. Bu kimi halların yaranmaması üçün COVID-19 virusundan tam sağaldıqdan sonra reabilitasiya proqramlarından istifadə etmək mütləqdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.